Haşım bəy Vəzirov ana dili mətbuat tariximizdə təzyiqlərə, təhdidlərə ən çox məruz qalan, dəfələrlə həbs olunan, sürgün edilən qələm ustadımızdır. Vəzirov Şuşada doğulub, orta ibtidai təhsil alıb, sonra İrəvan müəllimlər seminariyasında təhsilini davam etdirib, 19 il İrəvanda müəllimlik edib. Şuşada ictimai fəallığına, azərbaycanlıların hüquqlarını müdafiə etdiyinə görə ermənilərin məkirli planı ilə ölkədən sürgün edilib. 1906-cı ildə sürgündən geri dönüb. Yaxın qohumu Əhməd Bəy Ağoğlunun dəvəti ilə Bakıya gəlib, İrşad qəzetində yazılar yazıb. Bir müddət redaktor vəzifəsində Əhməd bəyi əvəz edib. Hacı Zeynalabdin Tağıyevin maliyyə dəstəyi ilə 1907-ci ildə Tazə Həyat qəzetini nəşr etdirib. Bu qəzet zərərli istiqamətlərinə görə bağlandıqdan sonra Haşum bəy İttifaq qəzetini ərsəyə gətirib. Əmək verdiyi mətbu nəşrlər qısa zaman kəsiyində bir-bir bağlanıb. Haşım bəy müxtəlif adlarla, amma həqiqətə, ədalətə, müsavata xidmət edən qəzetlərin çapını davam etdirib. 1909-cu ildən etibarən Haşım bəyin fəaliyyətində Səda dövrü başlayır. Bir ilə qədər işıq uzu görən Səda qəzeti bağlandıqdan sonra Sədai Vətən, Sədai Həqqi nəşr etdirib. 1914-cü ilin dekabrın 18-də Sədai Həqq qəzetində çap edilən Sarıqamış fəliyyətonunda müəllifin Türkiyəyə rəğbət hissi əsas gətirilərək qəzetin fəaliyyətinə xitam verilir. Haşım bəy növbəti dəfə ömrünün ahıl çağında həbs olunur. Bu, ustadın sonuncu ağrısı, həbsi və sürgünü idi. 1916-cı ilin fevralın 4-də Haşım bəy Vəzirov gərgin məhkəmə çəkişmələrindən, təzyiq və təhdidlərdən, həbs və sürgün həyatının əzabından dünyasını dəyişir.